Sənab Prezident, mənim müraciətim sizədir. Hörmətli Mehriban xanım, Vitse Prezidentimiz, sizə müraciət edirəm. Bir şəhid ailəsi kimi, bir şəhid xanımı kimi. Mənim yoldaşım Qarabağ uğrunda şəhid olub. Azərbaycan bayrağı ordenli şəhid ailəsiyəm. Dəfələrlə müraciət eləmişəm. Mən şəhid ailəsini bir dövlət məmuru qəbul edib dinləməyib. Mən sizdən xahiş edirəm, bir şəhid ailəsi kimi, bir Azərbaycan xanımı kimi, sizdən xahiş edirəm ki, biz şəhid ailələrini tapdalayan, onların hüquqlarını bərpa eləməyən və onları aldadan çox üzr istəyirəm, çox üzr istəyirəm. İfadəmə görə çox üzr istəyirəm. Elə bir insanlar var ki, Allahını da unudub. Hətta insanlığını unudub. Bilə-bilə ki, mən şəhid ailəsi, mən onu zülümlərlə, zillətlərlə əldə eləmiş, zülüm çəkmiş, ailəmi fikirləşmiş, övladlarımı fikirləşmiş ki, onların gələcəyini qurmaq üçün. Heyf ki, bizim elə bir insanlar var ki, onu mənim əlimdən, o yığdığım 5 manat pulu mənim əlimdən alıblar. Dəfələrlə müraciət eləmişəm şəhid ailəsi kimi. Bizim müraciətimizi Daxili İşlər Naziri Vilayət Eyvazov qəbul edib. Müraciət eləmişəm Vilayət müəllimə. Vilayət müəllim çox gözəl qarşılayıb, sağ olsun, Allah razı olsun ondan. Vilayət müəllim söz verdi ki, şəhid ailəsinin heç kim haqqını yiyə bilməz. Bizim işimiz banditizmidədir. Orada banditizmidə bir il üç ay banditizmidə mən gedib gəlirəm. Baxmayaraq banditizm rəisi 2-3 dəfə məni qarşılayıb, qəbul edib, o da sağ olsun. Amma heç bir nəticə almamışam. Mən xahiş edirəm, mənim başıma bir gələn işlərə görə hörmətli prezidentimiz, hörmətli vitse prezidentimiz Mehriban xanım, biz şəhid ailələri həmişə sizə arxalanmışıq, həmişə şəhid ailələrinə dəstək olmuşsunuz. Biz şəhid ailələri həmişə sizlə fəxr eləmişik. Baxmayaraq, aşağıda elə bir insanlar var ki, elə bir məmurlar var ki, onların arxalarında bizi aldadan, bizi şəhid ailələrini aldadan insanların arxasında elə bir məmurlar var ki, bizim ona nə gücümüz çatır, nə heç nəyimiz. Biz ancaq sizə güvənirik. Mən şəhid ailəsi kimi, mənim qardaşım Məmişov Zahar, Arif oğlu iş adamıdır. Biz birgə, mən bir iş qadınıyam. Biz birgə bir iş görürdük. Onu dostu var, Nazim Məmmədov, hansı ki, indiki Qida Təhlükəsizlik Naziri Qoşqar müəllimin qaynıdır. Deməli, İllər boyu mənim qardaşımdan ailəvi dostluqları olubdu. Yəni, ailəmizə gəlib gedən bir insan olubdu. Biz onu ailəmizdə, xeyrimizdə, şərimizdə tanımışıq. Mənim qardaşımı Lütfü Ərcan deyilən bir türk vətəndaşından tanış edib ki, sizin gördüyünüz bu işlərə Ülvi Ərcan kömək eləyə bilər. Qardaşımla dəfələrlə danışıb, qardaşım onların saxta sənədlərinə pul köçürüb. Heç bir, deməli, onunla əlaqədər Lütfü Ərcan qardaşıma deyib ki, 270 min dollarda mənə pul köçürməlisən ki, mən qalan işlərini tamamlayım. Mənim yığdığım, mənim satdığım, mənim dövlətim mənə elədiyi obyektimi, mənim nələrim var idi, satdığım, yığdığım, mən balalarım üçün gələcəyini qurduğum pulu mən əlimlə Lütfü Ərcana verdim. Hansı ki, indiki Qida Təhlükəsizlik Naziri Qoşqar Təhməzlinin qaynı Nazim müəllim o işə zamin durub ki, mən Lütfü Ərcanı mən tanıyıram. Yəni ki, bu insan iş adamıdır, heç vaxtı heç bir problem yaşanmaz. Biz inanmışıq, əlimizdə olan hər şeyimizi vermişik. İndi də heç kəs bizi qəbul eləmir. Necə qəbul eləmir? Bir il, üç aydır mən qəbula düşmək istəyirəm, prokurorun qəbuluna ki, prokuror mən şəhid ailəsi kimi qəbul eləsin, bir üzbə üz bir şəhid ailəsi kimi dinləsin məni.
Ola bilər ki, elə bir şey var ki, prokurora onu dəqiqliyinlə çatdırmırlar. Çünki onların arxasında hansı məmur durursa, kim durursa, Lütfü Ərcanın arxasında kimlər varsa, ona görə dəfələrlə məni hədələyir. Ona görə o məni mənə deyir ki, heç kim mənim əlim, heç kim o pulu məndən alıb sizə verə bilməz. Mən xahiş edirəm dövlət başçımızdan, çünki bizim gözəl başçımız var. Bizim arxamız var. Bizim prezidentimiz var, bizim Mehriban xanımımız var. Biz şəhid ailələri həmişə dəstək almışıq dövlət başçımızdan. Xahiş edirəm, bizim işimiz araşdırılsın, dərinliklə araşdırılsın. Mən xahiş edirəm, kimlər durur, hansı məmurlar durur. Çünki bizim işlərimiz gedir, necə gedirsə eləli də bizim işlərimiz gəlir. Mən şəhid ailəsi Cəmil Əliyevin yoldaşıyam, Azərbaycan bayrağı ordenli. Bizim əlimizdə faktlar var, danışıqlar var, telefon səsləri var. Bunu heç kim məhəl qoymur, bizi heç kim dinləmir. Banditizmin rəisinə vermişik. Rəis sözü baxıb, qulaq asıb. Bizim işlərimizi aparan, tədqiqatçımız var. Yəni, bizə deyir ki, apar ver məhkəməyə. Biz necə məhkəməyə verərik? Biz allanmışıq. Necə məhkəmə vermişik, indi kimlər arxasında durur, hansı məmurlar onları tapşırdırırsa, biz hara gediriksə, bizim şəxsən mən şəhid ailəsi kimi hansı qapıya getmişəmsə, mən qapı arxasında qalmışam. Xahiş edirəm sizdən, hörmətli prezident, biz inanırıq ki, siz bizim arxamızdasınız, biz inanırıq ki, siz mən şəhid ailəsinin arxasındasınız, mən həmişə sizə güvənmişəm, mən həmişə vilayət müəllimi qəbulunda olmuşam, vilayət müəllimə də demişəm. Bantizmin qəbulunda olmuşam, orada da demişəm, mən sizə güvənirəm, mənim heç kimim yoxdur, mənim indən sonra pulum yoxdur, mənim arxam, dayağım sizsiz, xahiş edirəm mən. Mən bir şəhid ailəsi kimi araşdırın, çağırın, görün ki, məni necə aldadıblar, görün mənim başıma necə işlər gətiriblər, Lütfü Ərcan necə hədələyir məni, nə üçün o boyda mənim əlindən pulumu alıb, fakt necə olur, telefon danışıqları, sübutlar, disklər, necə olur, necə o, bax, ailə şəkillərimiz, necə olur ki, Lütfü Ərcan boynundan ata bilər, necə olar ki, olur ki, onların arxasında kimlərsə durur. Mən xahiş edirəm sizdən, mənim bu işimi araşdırın, dəqiqliyinlə, baxın görün, Nazimin arxasında kimlər durur, Nazim kimlərə tapşırdırır. Lütfü Ərcanın arxasında kimlər var, Lütfü Ərcanı kimlər tapşırdırır. Mən şəhid ailəsi niyə 1-3 aydır prokurorun qəbuluna düşə bilmirəm? İndi qarantin vəziyyətdəyim, keçmiş prokurorun da qəbuluna düşə bilməmişəm aylarla. Mən 4 ay gəldim, getdim, Azərbaycan bayrağı, ordenli şəhid ailəsi. 4 ay mən gəldim, getdim, vilayət müəllimin qəbuluna düşdüm. Çox sağ olsun vilayət müəllim, məni çox gözəl qarşıladı. Amma bir nəticəsini görmürəm. Hörmətli prezidentim, biz sizə arxalanırıq, sizə güvənirik. Mən şəxsən həmişə demişəm, hər yerdə demişəm ki, mənim gözəl prezidentim var, biz şəhid ailəsinə dəstək verən, biz şəhid ailəsinin arxasında duran, biz həmişə sizlə fəxr eləmişik. Dəfələr mən istəmişəm ki, bir açılışda olanda, hörmətli prezident, mən sizi şəhid ailəsi kimi görüm. Mən 3 övlad böyütmüşəm, vətənə gözəl övladlar bəxş eləmişəm. Dövlət prezident, hörmətli prezidentimiz, mənim rəhmətli yoldaşım şəhid olanda mənim böyük övladım çox üzr istəyirəm, 2 yaşında, biri 3 yaşında, biri 3 yaşında, biri 2 yaşında, biri anı ata üzü görməmiş. Mən 3 övlad böyütmüşəm, 21 yaşında. Çox xahiş edirəm, bizim səsimizə səs verin, biz sizə arxalanırıq, sizə güvənirik. Mən inanıram ki, mənim bu çıxışım heç də cavabsız qalmayacaq. Çünki bizim arxamız, güvənimiz ancaq sizlərsiniz. Mən sizə xahiş edirəm. Güvənirəm sizə, onlara mən heç nə eləyə bilmirəm. Çünki bizə onlar elə bir məmurlarla, elə bir kimlərlə, kimlər var arxasında onların. Qoşqar müəllim, Nazim müəllimin qaynı olduğu üçün mü bu işlər uzanır? Yoxsa Lütfü Ərcanın arxasında hansı bir məmurlar oturur, ona görə mi bu işlər uzanır? Mən xahiş edirəm sizdən. Bizim heç olmasa bu səsimizə şəhid ailəsi kimi səs verəsiniz.